Dəyərli izləyicilərim, bu gün sizlərə Masasır kəsəbəsində prospekt yoldan 30 metr məsafədə yerləşən 2.2 sot torpağın içərisində inşa edilmiş, 2 mərtəbəli, 6 otaqlı, super təmirli həyət evi təklifimiz var. Evin geniş navesli həyəti var, fondamenti beton karkazdır, mərtəbələr arasından alət betondur, cüt daşla tikilib, kəmərləri atılıb və yerdən kürsülüdür. Geniş, hündür zirzəmsi var. İndi isə evin birinci mərtəbəsini daha yaxından tanışağıq. 1-ci mərtəbədə yerləşən mətbəx. Mətbəx də genişdir, işıqlıdır. Və evin qonaq otağı. Qonaq otağı da genişdir, işıqlıdır, tavan dizaynlışdırılıb. Hər iki mərtəbənin kombi xətləri çəkilib, radiatorlar və aparatın quraşdırılması qalır. Evin tikintisinə və təmirində keyfiyyətli materiallardan istifadə edilib. Evin ümumi sahəsi isə 210 kvadrat metr. Və 1-ci mərtəbədə yerləşən yataq otağı. Yataq otağı da genişdir, işıqlıdır. Hər iki mərtəbədə də pəncərlərin qarşısında heç bir maneə kəsmir. Ümumilikdə gözəl, işıqlı bir həyət evidir. Və 1-ci mərtəbədə yerləşən sanitar qovşağı. Beləliklə evin 1-ci mərtəbəsində yerləşir: geniş qonaq otağı, mətbəx, yataq otağı, sanitar qovşağı və geniş dəhlizi. Əziz izləyicilərimiz, sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Satışında və reklamında sizlərə kömək ola bilərik. Kanalımızda yerləşdirilən reklamların qiymətlərində endirimlər var, buyurub endirimlərimizdən yararlana bilərsiniz. Evin ikinci mərtəbəsində isə 4 yataq otağı, sanitar qovşağı, eyvan və dəhliz yerləşir. Yataq otaqlarının birinin daxilindən eyvana çıxışı var. Yataq otaqları da tam işıqlıdır. Evin qiyməti haqqında ətraflı məlumat isə videonun açıqlama bölməsində qeyd olunub. Daha ətraflı məlumatı açıqlama bölməsindən əldə edə bilərsiniz. Fikirlərinizi şərh bölməsində qeyd edə bilərsiniz. Sizin fikirləriniz bizim üçün əhəmiyyətlidir. Dəyərli vaxtınızı ayırıb videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.